yaran edən ictimai-siyasi hadisələr öz münasibətini bildirərək demokratik cəmiyyətin qurulması uğrunda fəal mövqeyini muarişət etdirmək məramını və konfrans iştirakçılarının eşidil fikr və təkliflərini nəzərə alaraq qərar alır. 1. Açıq cəmiyyət partiyası öz lideri Rəsul Quliyevin müqavimət hərəkatı yaratmaqla bağlı müraciət və çıxışların əsasında bir partiya kimi həmin hərəkətin bütün işlərində hər tərəfli fəaliyyət göstərilməsini qərar alsın. 2. Açıq cəmiyyət partiyası bundan sonra iş prinsiplərini, təbliğat mexanizmini və ictimaiyyətlə əlaqələrini müqavimət hərəkatının fəaliyyət istiqamətləri ilə koordinasiyalı şəkildə həyata keçirsin. 3. Qəbul olunmuş qərarın icra olunması ilə əlaqədar Açıq cəmiyyət partiyasının rayon təşkilatlarına və müvafiq qurumlarına lazımi tapşırıq və tövsiyələr verilsin. Bir nəsə ayda ki çox sıx bir-birimizə əlaqə saxlayırıq, geniş əlaqələr saxlayırıq, işlər gedir. Ağlışlarımızın nəticəsi inaniram ki, çox yüksək səviyyədə alınacaqdır. Bizim fəaliyyətimizdən çox şey asıldı. Fəaliyyətimizi düzgün qursaq, özümüzə və öz keçdiyimiz yola daxilən inansaq və bizin hamımız da inanırıq. Mən də tamamilə inandırım və əmin eləyirəm ki, bizim tutduğumuz yol düzgün yoldur və biz bu yolda mütləq və mütləq istədiyimizə nail olub uğur qazanacaq. Bu, bu uğur təkcə bizim siyasi təşkilatımızın uğuru yox, bizim bütün Azərbaycan xalqının uğuru olacaq. Və bu münasibətlə də sizin hamınızı təbrik edirəm. İşlərinizə uğur, işlərinizdə, işlərinizdə müvəffəqiyyət, iş, e, sizə uzun ömür, can sağlığı arzulayıram. Əlavə nə fikirləriniz varsa söyləyə bilərsinizsə, bununla da əlaqədar olaraq başcanızın təşkilatımızda bir sir Azərbaycanın kənarda izlədiyi, Azərbaycan daxilində baş verən proseslərlə bağlı bir e, hərəkət baş verir. Bir oyanış var istər milləti tərk, e, millətin, millətin üzündə istər e, siyasi partiyaların liderlərində bir hərəkətlik var. Və düşünürəm ki, bu da e, cəmiyyət üçün uğurlu olacaq. Və sözsüz ki, şey, Rəsul e, Məmmədov da özünün e, Azərbaycan cəmiyyəti üçün təsir eləyəcək də e, başçılarlarına yəni dərəcədə şəxsi e, nüfuzu var. Şükürəm ki, Rəsul Büləvəndinə bu gün Azərbaycan cəmiyyətində həm siyasi və həm də fərhətləşməsi, bu cəmiyyətin e, inkişafında, millətin bir araya gəlməsində və sülhlü hakimiyyətinə qurtarmağın, bu e, süngəççilərdən qurtarmaq üçün müsbət təsir eləcək və biz Azərbaycan Xalq Cənabı Partiyası olaraq düşünürük ki, Azərbaycandakı küçücük siyasi partiyalarla, qurumlarla, təşkilatlarla e, birgə e, demək müvazi aparmağa hazırıq, birgə anlaşmaçılıq e, eləməyə hazırıq. Sözsüz ki, biz İstmıhay Palatasıda Müsallah Partiyası ilə birlikdə e, strateji müttəfiq olaraq digər e, siyasi fəaliyyət göstəririk. Yəni bu demək deyil ki, digər siyasi partiyalarla həməşdaşlıq edə bilməyəcəyik və onlarla bir yerdə tutaq ki, e, birgə hərəkət edə bilməyəcəyik. Mən düşünürəm ki, bu gün artıq demək ki, seçkilərdən sonra müsavatla Azərbaycan Xalq Cəphəsi Partiyası olaraq bir yerdə ism adlar də yaradı. Ondan sonra digər partiyalar da birləşdirib bir qurum yaradır. Bu gün Rəsulquliyev bir ə, demək müqavimət hərəkatı təşkil elan edir və bunların hamısı cəmiyyət üçün müsbətdir. Bunun bu cür məsələlərə təx ki, qısqançlıqla yanaşmaq yox, ya, digər məsələlərə baxmaq olmaz. Və düşünürəm ki ə biz ümumiyyətlə bu millətin ə, bu ə, sülalə hakimiyyətindən qurtarması üçün müsbət təsir eləyəcək və ə, biz dissizcə açıq cəmiyyət fəaliyyətinin demək bu konfransla müxaqiqətələr arzu edirik və düşünürük ki ə, bu konfransın keçirilməsindən sonra Rəsul Quliyevin fəaliyyəti ümumiyyətlə cəmiyyətə üzü müsbət təsir göstərəcək. Ümumiyyətlə bu tədvir olmağı Yəni, Bu gün çıxarı tədbirdə qarşımıza qoyulan əsas məqsədlərdən biri ondan ibarət idi. Partiyamızın lideri Rəsul Quliyevin internet vasitəsilə xalqımıza müraciət oldu. Müraciətdə nəzərdə tutdur ki, çıxışında da belə bir fikir ifadə etdi və dedi və müraciət etdi ki, müqavimət hərəkatı yaradılır, yaradır. Bu müqavimət hərəkatının yaradılması təbii ki, bizim partiyanın ona olan münasibətindən də asıldı. Müqavimət hərəkatının yaradılması tərsə bir partiyanın işi deyil, amma buna baxmayaraq bir partiya olaraq biz də ona öz münasibətimizi bildirməli idik. Bu baxımdan bu gün konfrans keçirildi. Konfransda müqavimət hərəkatına münasibət bildirildi və partiya belə qərar aldı ki, müqavimət hərəkatının işində aktiv iştirak edib öncü və aqanqadlar olacaqdır. Digər tərəfdən isə ictimai-siyasi mövzuda partiyə üzvləri ilə e, müzakirələr aparıldı, cari məsələlər baxıldı və konfrans bunla da öz işini işlədi.